İşgəncə şəhərində 50 yaşlı kişi bədbəxt hadisə nəticəsində həyatını itirib. Hadisə şəhərin Comərt Qəssab türbəsinin yaxınlığında qeydə alınıb. 1969-cu il təvəllüdlü Göygöl rayonunun Hacı Məlik kənd sakini İskəndərov İlham daş və qumun altında qalaraq ölüb. Tikinti ərazisində sökülmüş mişardaşlarını toplayaraq öz zil markalı yük maşına yığıb aparmaq istəyərkən torpaq sürüşməsi baş verib və o dağıntı altında qalıb. Meyit tibbi ekspertizaya aparılıb, faktla bağlı araşdırma aparılır. Cəbrə Məmmədov, İlham Məmmədov, Nazir Quliyev, Səstəvi, Gəncə.